Salam əziz dostlar, hər birinizi Ağdaş Balıqçılar Klubu adından salamlayıram. Təqdim etdiyimiz bu videomuzda istər həvəskar idman balıqçılığında, istərsə də professional balıqçılıqda ən önəmli məsələlərdən hesab olunan iptikilərə vurulan düyünlərdən birini təqdim edirik. Bu düyünün vurulması çox sadə və etibarlı hesab olunur. Təbiidir ki, balıqçılığa çoxdan həvəsi olub bu işlə məşğul olan çox insanlar bu düyünlə tanışdırlar. Bizim isə məqsədimiz bildiklərimizi bilməyənlərə çatdırmaq və yardımcı olmaqdır. Gördüyünüz kimi hal-hazırda istifadə edilən bu ipliyi çəkilişdə aydın görünməsi üçün qalın olanı seçilib və siz istədiyiniz ipliyə bu düyündən istifadə edə bilərsiniz. Onu da qeyd edim ki, bu düyün tək balıqçılıqda yox, həyat praktikamızda istənilən yerdə işimizə yaraya bilər. Buna görə də biz bu məsələni, bu düyünü təkrar olaraq yaxından sizə təqdim edirik. Buyurun, diqqətlə izləyin. Sadə və çox etibarlı bir düyündür. Təşəkkürlər bu cür videoların davamı üçün səhifəmizi bəyənib abunə olmağınızı xahiş edirik. Hər kəsə uğurlar, bol balıqlar, gözəl istirahətlər, ən önəmli məsələ can sağlığı arzulayırıq.